Bugün biz konsolluq olaraq İstanbulda metro qovşağı olan Yeni Qapı metrosunda Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar fotosərgi təşkil etməkdəyiz. Bunun ardınca davamı olaraq sabah və o biri gün Xocalı soyqırımının 28-ci il dönümünü anlatan 15 saniyəlik video material avtobuslarda, dəniz gəmilərində, metroda Xocalı soyqırımını anlatan video yayınlanacaqdır. Bundan əlavə olaraq saydığımız nəqliyyat vasitələrində Xocalı soyqırımını əks etdirən afişlər yerləşdiriləcəkdir.